İlhamla irəli, soxum içəri, çək bəri. İlhamla irəli, soxum içəri. Bax, trolların şüarları da Mehman. Bax, İlhamla irəli, soxum içəri, çək bəri. Sonra bir də Mehriban. Mehribanın şüarı da budur. Gəl gir bu dəməyə, yazda çıxarsan yeməyə. Gəl gir bu dəməyə, yazda çıxarsan yeməyə. Mehribanın şüarı da budur. Hə, dəyərləmələm, bunların anasını ağladacaq. Hə, canavar gəldi, aslan gəldi, hə, bir aslanla aksaqqal dayımız gəldi. Deməli, bugün qılıçda sınıflamışam, Qabil. Bugün Mehmanla bu kino çəkməli idi. Sən bilirsən, bizim hələ qabaqda bir 50 efirimiz var, 50 seriyamız var hələ. Hələ 7-sindəyik. Mehman salam. Mən ilk dəfə ki, hörmətli izləyicilər, ilk dəfə ki, İlqar bəyi belə əsəbi görmüşəm. Bax biz hər gün İlqarla danışırıq. Efirləri planlaşdırırıq, kinoları planlaşdırırıq. Mən İlqarın ağzından belə agresiya görməmişdim. Mən şokda. Vallahi mən mən də. şokda. Arkadaşlar, mən qabaq Qabil söyəndə bəzən elə özünə demişəm, qınamışam. Demişəm, ay Qabil, bəlkə başqa cür bir mübarizə aparaq, bəlkə bir şey eləyək, Elşada demişəm. Ancaq görürəm ki, qardaş, biz sakit durduqca bu uğraşlar bizi erməni eləyir, bu uğraşlar bizi narkoman eləyir, bu uğraşlar bizə 15 il iş verir. Alonanı sikən Azər mənə 15 il iş verirlər. Ay uğraş, get Azəri tut da. Alonanı mən sikməmişəm ki. Get sən Azəri tut. Mehman Alonanı sikməyibdi. Qabil Alonanı sikməyibdi. Ay qardaş, gedib namussuz, qeyrətsiz, şərəfsizləri tutmursan, sənin qızlarını sikənləri tutmursan, sən gəlib mənə 15 il iş verirsən, Qabilə terörist kimi 16 il iş verirsən. Yəni bu heç bir ağla, bir nəyəsə sığılmayan bir işdir. Mənlə Mehman Alonanın cırıq olmasını ortaya qoyanda o uğraş İlham Əliyev namussuz arvadı qəhbə çıxıb deməli idi ki, ay Mehman, ay İlqar, çox sağ olun, üzürlü hesab eləyin, xalqım, mən bu Alona qəhbəni Adesiya kimi qovacam. Yəni mən bilməmişəm, bir poxtu yemişəm. Ancaq o neynədir? Qəhbəsi çıxdı Münxendə, əllərini belə elədi Mehriban. Çıxdı Münxendə, başladı lotu kimi panyatka ilə danışmağa, təhdid etməyə. Yəni, əziz qardaşlar, mən söyməyim, nətər eləyim? Yəni, mən söyməyim, nətər eləyim? Necə eləyim? 15 il srokum var. 15 il srokda deməli, neynəməliyəm mən? Bir həftədir cəmi srokdan keçibdir də, nə vermalıyım? İlqar bəy, ikinci yerdə, birinci yerdə mənəm 16 ildir, ikinci yerdə siz 15 ildir. Ay qardaş, mən bunların, sən yenə də kamera ilə ağızlarına verirsən. Mən bunların nə ağzına vermişəm. Mehman, bax Qabil, bu uğraş, bu Yaqub Eyübon qohumu var ha, Elman Bayramov. Bu Leyla gələndə tullanırdı mənim üstümə də. İndi o Leyla hamı bilir ki, quşdur. Ancaq mən onun dədəsinlə, yəni vaxtsa yaxın olmuşam da. İndi gəlib mənim obyektlərimi açılışını eləyib, nə bilim, dəfələrlə görüşlərimiz olub. Mən demişəm ki, ay Elman, mənə yaraşmaz. Bu qız uşaqdır, başı çıxmır. Yəni bu mənlik deyil də. Yəni demişəm ki, mənim namusuma, qeyrətimə mən özümə sığışdırmıram ki, mən bu onun dədəsinə salam vermişəm. Bunun qızını, ancaq mənim ağlım olmuyor. Gərək bunun qızını, bunlar kim ki sikir bunları, onlar xoşdur. Kim ki kişi kimi qeyrətli, deyir ki, ayıbdır və yaxın buraxmır. O adam olur düşmən, erməni, nə bilim, nələr atlar qoyurlar bizə. Mehmanın anası erməni, İlqarın anası erməni. Elə ermənilər sizin ananızı, bacılarınızı, var yoxlarınızı istəyirsin. Yəni mən bugün onsuz axırıncı gündür söz vermişəm, bundan sonra söyməyəcəm. Qabil, bildim ki, o efirdə deyin, mənə 2-3 günə efirə dəvət eləyəsən. Dedim ki, qardaş, mən çıxıb bundan sonra yəni söz vermişəm. Ancaq bugün o söz hələ... Bu niyə bu günə qaldı? Bu fikirdən, dərddən bu, yoxsa qayrılmaqdan bu günə? Buna sifətə bax, nə günə? Ay qardaş, fikir nədir? Bunlar. Bax, biri var, bax, qadın
Bu kişi qəhvəsi var. Kişi gündə birini gedir aparır, qayırır da. Bunlar qadın qəhvələridir. Bunlar gedirlər, bax, istəyir Leylası, istəyir Arzusu, istəyir Alonası. Özdə ən bədbaxtçılıq odur ki, o Anar Ələkbərov var ha, anası qəhvə. O Anar Ələkbərov Leylanı da qayırır, Alonanı da qayırır. Nə bilim Arzunu da qayırır, Mehribanı da qayırır. Arkadaş, o mənim sözüm deyil. Anar Ələkbərov Otel Ukraynada 11-ci mərtəbədə dəmləşəndə mənə deyib ki, gedək bir yerdə Leylanı qayraq. Demişəm, qardaş, gedin, siz xatalı adamlarsınız, siz təhlükəli adamlarsınız. Vallahi bəy, siz həyatı boyu yalan danışan adam deyilsiniz. Arkadaş, Mən onu bilirəm. mən danışdığım hər şeyin sənəti, sübutu var.